Hər vaxtınız, hər anınız xeyir olsun, dəyərli Kanal 3 izləyiciləri. 31 yanvar 2022-ci il Açıq Söz proqramının canlı bağlantısında xoş gördük sizləri. Bayramınız mübarək olsun. Bugün liderimiz Azərbaycan Cumhuriyyətinin banisi, Azərbaycanın gəlmiş keçmiş öz təbirimizə deyirəm, ən böyük kişisi Məhəmməd Əmir Rəsulzadənin doğum günüdür. Əslində, Məhəmməd Əmir Rəsulzadənin doğum günü Azərbaycanda istiqlalın, azadlığın, demokratiyanın doğum günüdür. Ona görə bizim üçün 28 may qədər əziz bir gündür 31 yanvar. Bu münasibətlə bütün izləyicilərimizi və bütün Azərbaycanı və demokratiyaya, istiqlala, azadlığa bağlı olan bütün xalqları təbrik edirəm əziz izləyicilərimiz. Bugün çox dəyərli qonaqlarımızla Rəsulzadəni danışacağıq. Rəsulzadənin yeri haqqında danışacağıq. Bu haqda kitablar da yazılıb, çıxışlar da edilib, amma bu bitmir. Rəsulzadə, dünən Rəsulzadə, bugün Rəsulzadə, sabah gerçəkdən bizim həyatımızda bəlkə də izləşdiyimiz, başımıza gələn ən xoşbəxt andır ki, bizim taleyimizə yazılıb bir millət olaraq. Şəxsiyyəti fetişləşdirmək istəmirəm. Rəsulzadəni oxuyanda, Rəsulzadəni araşdıranda hər kəs bu duyğunu yaşayacaq. Mütləq oxuyun, mütləq araşdırın ki, yalnız düşünməyəsiniz. Əzləyicilər, birbaşa mövzuya keçirəm, izləyicilərimizdən xahiş edirəm. Efiri paylaşın, bəyənin. Bugün çox dəyərli qonaqlarımızla çox önəmli bir söhbətimiz olacaq. Qonaqlarımızı sizə təqdim edirəm. Nəzərinizi çatdırıram ki, mən və verilişimizin Azərbaycandan qatılan qonağı, siyasətçi və tarixçi Yadigar bəylə bərabərik. Yadigar bəy Lənkərandan qatılır, Azərbaycandan qatılır, mən də Bakıdan qatılıram. Qalan qonaqlarımız isə Quzey Kıbrısdan qatılacaq, amma onlar bizim soydaşlarımızdır və qürur dolu deyəcəyik onların titullarını. Onlar Azərbaycan hüdudlarından kənarda, amma qardaş bir ölkədə cümhuriyyət dəyərlərini də, Türkiyə də, Azərbaycan anlayışını da şərəflə daşıyan insanlardır. Beynəlxalq Müqayisəli Hüquq Akademiyasının müxbir üzvü, Yaxın Doğu Universiteti, yəni Şimali Kipirdə biraz da fərqli şəkildə deyim, Quzey Kıbrısda Yaxın Doğu Universitetinin professoru, hüquq elmləri doktor Mehman Dəmirli və Levka Avropa Universitetinin kafedra müdürü, filologiya üzrə fəlsəfə doktoru dosent Nazim Muradov, onlar da bizim efirdədir. Nazim bəyi, Mehman bəyi salamlayıram. Yadigar bəy, xoş gördük sizi. Bugünkü verilişimizdə Yadigar Sadıqlı, Nazim Muradov və Mehman Dəmirli iştirak edirlər. Hər üç alimimizlə, hər üç deməli ziyalımızla, hər üç söz adamı ilə, ictimai xadimlə biz bir saat boyunca Rəsulzadədən danışacağıq. Və Rəsulzadədən nə qədər danışmaq olar, amma biz biraz fərqli rakuşdan Rəsulzadəni dəyərləndirəcəyik. Ola bilsin, izləyicilərimizin suallarına imkan olmasın, amma yəqin ki, bizi dərkləyəcəklər. Üç dəyərli qonağımız var. Mən nədən başlamaq istəyirəm, əziz dostlar? Rəsulzadə haqqında çoxlu fikirlər var. Bugün bizim proqramımızda tarixçi var, hüquqşünas var və filoloq var. Üç çox önəmli peşə sahibi. Rəsulzadə sizin üçün kimdir? Bax, bu suala cavab istəyəcəm sizdən. Təbii ki, Rəsulzadənin dil ustalığı var idi, söyləm ustalığı var idi. Bu barədə Nazim Hocanın fikrini eşitmək çox maraqlı olacaq. Rəsulzadənin Azərbaycan davasına sədaqəti, Rəsulzadənin intellektual şəxsiyyəti, siyasi əxlaqı, bütün bunları bir tarixçi nəzərindən, bir hüquqşünas nəzərindən, bir də filoloq nəzərindən eşitmək maraqlı olardı. İlk öncə Quzey Kıbrısa bağlanaq. Mehman bəyə eşidək, sonra Nazim bəyə eşidək. Biz də Yadigar bəylə Bakıdan öz fikirlərimizi bölüşəcəyik. Buyurun, Mehman bəy. Axşamınız xeyir, Rüfət bəy. Sizi və qonaqları Yadigar bəyi və Nazim bəy salamlayıram. Dinləyicilərimizi, izləyicilərimizi salamlayıram. Və bu dəvətə görə çox sağ ol sizə söyləyirəm. Sual, düzü sual ətrafında çox danışmaq olar. Yəni, kitablar yazılıb, bundan sonra da yazılacaq. Düşünürəm ki, Rəsulzadə kimdir sualına əgər qısa cavab verməli olsaq, deməliyik ki, Rəsulzadə Azərbaycanda milli dövlətçilik quruluşunda onun təməl əsaslarının hazırlanmasında və bunların gerçəkliyə çevrilməsində böyük
rol oynadığı, daha çok, daha doğrusu lideri olduğundan dolayı o Azerbaycan siyasi düşünce tarihinin en büyük bir figürü. Aynı zamanda da devletçilik tarihimizin en parlak simasıdır. Bu kısa cevaptır ve sonraki yani bizim konuklar cevap verdikten sonra bu suala düşünüyorum ki bu sualı daha da açıklamak olar hırdalıklarıyla, incelikleriyle. Buyurun Nazım Bey. Ben devamınızı selamlıyorum. Akşamınız hayırlı olsun. Aslında bugün Resulzademizin doğum gününü kaydederken öncelikle ben Resulzade araştırmalarında önemli bir imzası olan rahmetli Aydın Balayevi rahmetle yad ediyor. Aydın Məllim bizim her manada yol gösterenimiz olubdu. Yani Resulzade araştırmalarında su payı var. Sonra Ramiz Abutalıboğlu yine Resulzade isini araştıran rahmetli Ramiz Abutalıboğlu rahmetle yad edilen ve Resulzade'ye emek veren ümmetle bütün herkesi yani vefat edilen Mövsüm Əliyevi ve başka araştırmacıları yad edildikten sonra da Şirmanbet yaşayanlara Hüseyinoğlu, Mövsüm Aliyev, Nazım Şamil İbrahimov, Kamil İbrahimov Şamil ki ötenin rahmete Nesim gitti. Yağlıoğlu, Cemil Resulzade'nin Esenli. yani yaşayanlara Allah uzun ömür versin belli. Vefat edenlere Allah'tan rahmet diliyorum. Resulzade her şeyden önce bir gazeteci kimliğiyle 1903. yılda bilirsiniz Şergi Rus gazetinde ya müxbir olarak çalışmaya başlayıp ve aslında sözle işleyip Resulzade'nin bilirsiniz özel bir eğitimi yani hususi bir üniversite tahsili olmadığı halde yani işin mətbəxində yetişen bir adamdı. Ve sözü çok büyük ustalığından kullanan, istifade edilen sözün gücünden çok yaxşı istifade edilen bir gazeteci olup, sizin verilişin adıyla Resulzade'nin gazetinin adı da adaşdılar bilirsiniz. Eyni adı Açık Söz. Ve bu da çok önemlidir. Resulzade Açık Söz gazetiyle Azerbaycan'da yeni bir jurnalistika mektebi yarattı. Yani Resulzade Hayat gazetinden sonra İnşaat gazetinden sonra özellikle Açık Söz gazeti, Tekamül vesaire gazeteler büyük bir mektep yarattı. Resulzade Türk ocaklarında yetişti. İstanbul'da Türk ocaklarında yetişti tabii. Ondan evvel İran'da çok büyük bir faaliyet oldu. Settarxana Hərəkatına, Milli Hərəkata koşuldu. Ondan sonra orada İran'ın Nəvə adlı meşhur bir gazete çıkarttı. İlk demokratik gazete onu Rüfət Bey daha yaxşı bilir. Bir İran şunası olarak Güney Azerbaycan uzmanı olarak daha yaxşı bilir. Ve Resulzade özellikle İran Türkleri eseriyle 1900 yani Sabri Reşat'ta Mehmet Akif Ersoy'un çıkarttığı Sabri Reşat dergisinde ve Türk yurdunda çıkan yazılarıyla Türkiye'de ün kazandı. Ve Resulzade kaleme eline götürdüğü 1903. yıldan vefat elediği 1955. yıla kadar yani 55 yarım əsrdən çox devam edilen gazeteciliği faaliyetinde sözün yani namusuna hiç halel getirmedi. Yani sözünün eri oldu. Kalemine hiçbir zaman hayanet edemedi. Resulzade son derece hakkaniyetli, son derece vicdanlı bir siyasetçi oldu. Ve bu düşmanlarını bile yıktığını kesmedi ve hiçbir zaman düşmanlarıyla husumet aparmadı. Yani Resulzade'nin düşmanları böyle sevirdi. Öyle bir insanıydı. Resulzade hakkında çok şeyler diyebilirim. Hele ki ben bu kadar. Ne kadar imkan var kısa diye çünkü suallar çok olacak. Eynin sualı farklı demeli peşe sahiplerinden soruşma da maraklı ama çalışacağım sualları bölüm. Yadigar Bey'in de Resulzade kimdir sualına hem bir tarihçi kimi hem siyasetçi kimi fikirlerini eşidek. Siyasetçi deyirəm, Yadigar Bey uzun iller Müsavat Partisi'nin rehberliğinde olup indi sanki sıravi müsavatçıdır. Elə mi Yadigar Bey? Mənim bildiğim. Elədir. Sıravi Müsavat Partiyasının sıravi üzv olarak kalıram. Resulzadənin partiyasının. Salamlayıram mən də hamınızı və tamaşaçıları. Resulzadə mənim üçün ilk növbədə insanı heç vaxt utandırmayacaq bir liderdir. Resulzadənin 17-18 yaşlarından məqalələri, yazıları
mövcuddur. Ola bilər hansısa fikirləri ilə razılaşmayasan, amma heç bir fikri yoxdur ki, insan o fikri siyasi rəqib tərəfindən sənə çatdırılsın və sən o fikrə görə, Rəsulzadənin o fikri səsləndirməsinə görə, o mövqeyi tutmasına görə bir nümunəyə gətirmək istəyirəm. Sovet dövründə Leninin əsərləri külliyyatı çap olunurdu. Və Sovet dövrü siyasi mübarizəyə, sinifi mübarizəyə kifayət qədər amansız yanaşan bir dövlət idi. Qırmızı terror adı altında baş vəhşiliklərin bir çoxuna haqq qazandıran bir dövlət idi. Bu, hətta bununla belə Leninin bir çox əsərləri, bir çox fikirləri var idi. Bir çox göstərişləri, əmirləri var idi. Belə Bakı ilə bağlı, Bakını yandırmağa hazırlaşan məsələn, belə fikirləri var idi. 1918-ci ilə bağlı Qafqaz İslam ordusunun hücumu qarşısında. Bu fikirlər, Sovet hökuməti utanırdı o Leninin həmin fikirlərini tam külliyyatına daxil etməyə. İxtisarı salırdılar həmin fikirləri. Rəsulzadə isə 17 yaşından 71 yaşına qədər vəfat etdiyi bir müddətdə 54 il ərzində səsləndirib çox fikirlər var. Bir çox münasibəti var. Olduqca keşməkeşli bir dövrdə yaşayıb. Təsəvvür elə 1918-ci ilin hadisələri ilə Mart soyqırımı, Ermənistan, Qarabağda Ermənistan, indiki Ermənistan deyə Zəngəzurda Azərbaycanlılara qarşı vəhşilik, Rusiya məsələsi və s. Və bu adamın fikirlərində heç vaxt bir ksenofobiya, milli ədavət, ayrı-ayrı şəxslərə qarşı ola bilər, ayrı-ayrı şəxsləri günahlandıra bilər, amma o da kömür. Mən şəxsən Rəsulzadənin köbut deməyək, belə kəskin ifadə işlətdiyi iki halı xatırlayıram. Bir Stalin öləndə deyir ki, baxmayaraq ki, biz vaxtı ikən yaxın dost olmuşuq, amma Stalin türk müsəlman xalqlarının quduz düşməni idi. Bir də Yusif Vəzir Çəmənzəmənliyi ilə bağlı fikir ayrıldığı zamanı Şərəfsiz bir aqibət adlı bir məqaləsi çap oldu. Yəni, Rəsulzadə həddindən artıq mədəni, ziyalı, öz fikirlərində sadiq, amma bununla bağlı bərabər öz fikirlərini müdafiə edərkən, səsləndirərkən həddindən artıq etik, nəzakətli və insanı utandıracaq, bugün insanı utandıracaq, heç bir fikirə yol verməyəcək bir lider. Çox təşəkkürlər Yadigar bəy. Mən çalışacağım. Fərqli suallar verim hər kəsdən, yəni hər kəsin ixtisasına uyğun olaraq. Elə ardıcıllıqla davam edək. İzləyicilərdən xahiş edirəm efiri paylaşın, bəyənin. Sizin də sualınız olsa, məsələn mən əvvəldə bir izləyicinin troll idi əlbəttə, fikrini oxudum. Azərbaycanda zaman-zaman Rəsulzadəni kiçiltməyə yönəldilmiş tendensiyaların şahidi olmuşuq. Baxın, mən Azərbaycanın çağdaş tarixində Rəsulzadə qədər Rəsulzadə ucalığında şəxsiyyət tanımıram ki, onun əleyhinə yazanları belə sevsin. Məsələn, Səməd Uğurunu sevib bu adam. Yəni, sevməsə də, heç olmasa onun haqqında müsbət fikirlər deyir, ana dilimizi gözəl tərənnüm edir. Yəni, bu böyüklükdür, ucalıqdır. Yəni, bugün Azərbaycanın siyasəti də, Azərbaycanın elmi də, bax, bu ucalıqlardan biraz yoxsun duruma gəlib çatır. Mən istəyərdim Mehman bəylə, Mehman bəy Rəsulzadəyə, öz prizmasından baxır, yəni bir alim kimi, bir hüquqşünas kimi öz prizmasından baxır. Mən istəyərdim Mehman bəyin düşüncəsində Rəsulzadə yolu nədir? O haqda danışsın. Təşəkkür edirəm. Rəsulzadənin əslində dediyim kimi, yəni bayaq dediyim o qısaca cavabı istərdim ki, bir qədər həm açıqlayayım, həm də sizin sualınıza Rəsulzadə yolu nədir? Bu suala cavab verməyə çalışım. Çoxlarının bəlkə də bilmədiyi bir şey var. Rəsulzadə Cümhuriyyət öncəsi illərdə, özəlliklə də Açıq Söz qəzetindən başlayaraq, Azərbaycanın milli modernləşdirmə konsepsiyasını işləyib hazırlamışdır. Milli modernləşdirmə konsepsiyası. Konsepsiya iki hissədən ibarətdir. Birincisi, milli dirilik bölümü, yəni milli dəyərlərlə bağlı bölüm. İkincisi isə ümumbəşəri dəyərlərlə bağlı bölüm. Birinci bölümdə dildir, dindir, tarixi keçmişdir, tarixi yaddaşdır, ailədir, qadın
problemləri, təhsildir. Bu mövzularda yəni təməl əsasları işləyib hazırlamışdır. İkinci bölümdə isə ümumi bəşəri universal dəyərlər olan cümhuriyyətdir, demokratiyadır, insan haqlarıdır. Daha sonra hüquq və azadlıqların təminidir, elmdir, bax elmdir. Dünyəvilikdir, sekularizm. Bax bu məsələləri Azərbaycanda yeni müstəqil devlet olacak Azərbaycanda necə görür onları hamısını yani cumhuriyet yaradılmamıştan bir neçə il öncə yazıp sistemli şekilde de yani bizim bildiğimiz yani bir kitap çerçevesinde bir program çerçevesinde olmasa da çeşitli çoxlu məqalələrinde bunu yazıp ortaya koymuştur. Rəsulzadə ilk öncə bu yolun başlangıcında onun ən böyük tövbələrindən biri odur ki, bilirsiniz ki, bu üçlü düstur var. Türkləşmək, müasirləşmək, bir də İslamlaşmaq. Əslində bu düstur, bizim bildiyimiz bu Azərbaycanın, indi müasir Azərbaycanın bayrağında da əks olunan rənglərlə, uyğun rənglərlə əks olunan bu düstur əslində, yəni ilk növbəcə türkləşmək, yəni İslamlaşmaq, sonda isə müasirləşmək olmuşdur, çağdaşlaşmaq yəni olmuşdur. Rəsulzadənin tövbəsi oydu ki, Rəsulzadə çağdaşlaşmağı, yəni modernləşməyi mərkəzə gətirmişdir. Baxın, qırmızı rəng var mı indi bayrağımızda? Onu mərkəzə gətirmişdir və bütün türkçülüyün də, İslamçılığın da bunların yəni hərəkət verici qüvvəsi kimi. Yəni sadəcə 11-ci əsrdə yəni ictihad qapısının öz sözləri ilə desək, ictihad qapısının bağlandığı dövrdə qalmamaq indiki qabaqcıl ölkələrin, sivilizasiyalı ölkələrin təcrübələrindən faydalanaraq irəli getmək gərəkdir. Bax bu yanaşma ilə söylədiyim bütün mövzularda bunların hər birisi ayrıca bir proqram mövzusudur və onları həsr eləmək olar sonradan İstərsiniz Rüfət Bey, bunları devam edə bilərik. Kısaca söylersem, Rəsulzadə yolu, bütün bu Rəsulzadənin əsərlərində qoyduğu və gerçəkdən də bugünkü dünyamızda ən qabağcıl devletlər olan və biz bu günləri yəni həsədlə baxdığımız devletlər var mı? Onların hamısının əsas prinsiplərini Rəsulzadə bu konsepsiyada qoymuşdur. Yəni, Rəsulzadə yolu ilə getmək bu konsepsiyanı gerçəkləşdirməkdir. Və Rəsulzadə sadəcə bu konsepsiyanı ortaya qoymamışdır. Eyni zamanda da burada göstərilən təməl prinsipləri nədir? Azərbaycan Cumhuriyyəti yaradılmış və nədir? Bu Cumhuriyyətin yaşadığı dönəmdə onun qəbul etdiyi qanunlarda, proqramlarda və bütün fəaliyyət tədbirlərində həyata keçirilmişdir. Və bu günləri əgər Azərbaycan Cumhuriyyətini bir çox parametrlər, ondan 5 il sonra deyək ki, yaradılmış Türkiyə Cumhuriyyəti ilə müqayisə edək, yaxud o dövrün, yəni devrinin, Cumhuriyyətin devrinin müasir olan devlətlərin təcrübəsi ilə müqayisə etdikdə, Cumhuriyyətin doğrudan da nə qədər qabaqcıl bir təcrübə o zamanda topladığı göz önündə olacaqdır. Bir neçə sadəcə misal deyim. Baxınız, proporsional seçki sistemi, yəni buna başlamışdır dünyada 1900-cü ildə. 1900-cü ildə dünyada, Belçikada başlamışdır. Azərbaycan bu sistemi tətbiq edən 5-ci ölkədir. Bir çox ölkə ilə yanaşı. 5-ci ölkə idi. Qadın, bilirsiniz ki, qadınlara seçki hüququ verməklə bağlı. Bunu bilirsiniz, müqayisəsində bilirsiniz. Bunu təkrar etməyəcəm. Dinləyicilərimiz də gözəl bilir, daha çox təkrar olunan şeydir. Ancaq bir şey deyim ki, Türkiyə Cumhuriyyəti yaradıldıqdan 10 il sonra bunu həyata keçirə bilmişdir. Bunu, bax, bu söylədiklərimi rüşvətxorluğa qarşı mübarizədə, dünyəvilik prinsipində, hakimiyyətlər bölgüsü prinsipində, demokratiya prinsiplərində, sonra hüquq və azadlıqların gerçəkləşdirilməsində və bu kimi ümumi bəşəri dəyərlərin həyata keçirilməsində hamısında
müqayisəli şəkildə, mən bunu tədqiq eləmişəm, ona görə deyirəm, müqayisəli şəkildə ortaya qoyduqda görürük ki, doğrudan da Məmməd Əmin Rəsulzadənin liderliyi ilə elə bir qabaqcıl o dövrün çox modern, milli bir nədir, dövləti ortaya qoyulmuşdur. İndi ondan dolayı da biz bugün deyirik ki, Rəsulzadə yoludur, yolu. Rəsulzadə yolu, yəni o deməkdir ki, bax bu təməl prinsiplərə qayıtmaq, bu təməl prinsiplər əsasında öz müstəqil devletimizi nədir? Qabağa aparmaq, onu qurmaq, qabağa aparmaq. Düşüncəmə görə, yəni Rəsulzadə yolu budur. Çox təşəkkürlər, Mehman bəy. Buyurun. Nazım hocadan nəyi soruşmaq? Əslində, verilişimizin əvvəlində buna işarə etdim. Bugün Azərbaycan siyasətində var belə simalar. Amma Azərbaycanda siyasətin rəngi dəyişib. Azərbaycanda mən düşünürəm ki, hətta 1918-ci illə müqayisədə belə dəyərlər daha çox deqradasiyaya uğrayıb. Həmin dönəmdə cumhur yox idi. Yəni, xalq yox idi, amma cumhuriyyət qurdular. Niyə qurdular? Çünki o kütlərin əzmi, iradəsi daha yüksək səviyyədə idi. İndi o əzmdə olan insanlar var, amma xalq da var, cumhuriyyəti müdafiə edə bilər. Amma qarşıda cumhuriyyətə qarşı olan inzibati və iqtisadi resurslarından, hakimiyyət resurslarında tamamilə cumhuriyyətə zidd olan qüvvələr var. Mən nəyi sizdən soruşmaq istəyirəm? Rəsulzadənin doğum günündə bir də Rəsulzadənin o intellektual duruşu, Rəsulzadənin siyasi duruşu, siyasi əxlaqı. Bax, bugün bizim siyasətimizdə qeyd edirəm, yenə də təkrar edirəm ki, var, amma çox məhduddur. Bax, bu Azərbaycan siyasətində məhdud olduğu üçün mən istəyərdim, bir də onun Rəsulzadənin o duruşunu izləyicilərimizə, Nazim Hoca təqdim edəyəsiniz. Məhəmməd Əmin Rəsulzadənin əslində siyasi əxlaqını biz ölçə bilmərik. Elə bilirəm. Çünki onun elə bir ülvi bir şəxsiyyətdir ki, mən elə hesab edirəm ki, dünya siyasət tarixində çox nadir şəxsiyyətlərdən biridir. Yəni 1920-ci illərin böyük bir demokratıdır. Eyni zamanda Rəsulzadəni inkar edənlər məncə səhv eləmirəmsə Cəlil Məmmədquluzadənin bir sözü feyletonu var. Bir nəsiblər. Yəni, bir nəsiblərdir. Yəni, bir nəsiblər dediyim yəni, ondan faydalana bilməyənlər, ondan ilham ala bilməyənlər, Rəsulzadənin əsərlərindən bir şey öyrənə bilməyənlər həqiqətən bəncə zavallı insanlardır. Çünki Rəsulzadə əslində əsərləri ilə keçmişi anlatmırdı. Keçmişdən daha çox gələcəyə xitab edirdi onun əsərləri. Yəni, Rəsulzadənin əsərlərində biz sadəcə tarixi öyrənmirik. Gələcəkdə necə hərəkət eləyəcəyimizi öyrənirik. Eləməmiz gərəkdiyini oradan öyrənirik. Rəsulzadənin hər hansı bir söyləmini, məsələn, bolşeviklərlə bağlı deyək ki, bolşeviklərə münasibətini 1955-ci il ölənə qədər dəyişməyən münasibətinin nə qədər doğru olduğunu biz Sovetlər Birliyi dağılından sonra 20 yanvar hadisələrində gördük. Çox net bir şəkildə gördük. Və ya bayaq Yadigar bəy bir şeyə diqqət elədi. Yəni, əslində Rəsulzadənin sərt sözləri yoxdur, amma yəni çox qaba sözləri yoxdur, doğrudur. Amma, misal üçün, Nərimanov haqqındakı bir yazısında əsarət fəlsəfəsi, yazısının adı əsarət fəlsəfəsidir. Yeni Kafkasiya yazılarından biridir. Yəni, Rəsulzadə Azərbaycana xəyanət edən, hər hansı bilərək və ya bilməyərək, kiminsə oyununa gələn, hər hansı bir şəxsiyyətlə barışmadı. Heç biri ilə barışmadı. Və onun ən böyük davası Azərbaycan davası idi. Azərbaycan əxlaq. Və Azərbaycana təbii ki, əslində Rəsulzadə və arkadaşları, dostları Birləşik Kafkasiya ideyasını irəli sürdülər. Fəqət buna nail ola bilmədikdən sonra Azərbaycan Cumhuriyyətini qurdular. Və bizim bugünkü Azərbaycan Respublikamız, Azərbaycan Respublikası öz varlığını yenə də 1918-ci ildə qurulan Azərbaycan Xalq Cumhuriyyətinə borçludur. Bunu hamımız bilməliyik və həmin sərhədlər 1918-ci ildə 114 min kvadrat kilometr ikən Sovet
kurulmadan önce de, hele Sovyetler Birliği kurulmadan önce 1920. yılda 86'ya veya 89'a 90 bin kvadrat kilometreye düşmüştü. Eraziler de gelirdi. Bu arazilerin gitmesinde de tabi Bolşeviklerin büyük rolü oldu. Resulzade şahsiyetini örneğe alan herkes vicdanlı insan olduğunu, herkesin vicdanlı insan olduğunu inanırım ben. Resulzade her manada sadece Azerbaycan siyasetinde değil, Türk dünyası Türk dünyasında ve dünyada örneğe alınacak insanlardan biridir. Çünkü o hiçbir zaman siyasette hiçbir zaman gayri ahlaki bir adım atmamıştır. Gayri ahlaki hiçbir adım atmamıştır. Resulzade bu konuda hiçbir şey ileri sürebilmez. Mesela Şefi Beycilik diye ki, Şefi Bey Rüstem Beyli ile aralarındaki tartışmalara bakın. Eyahut başka şəxsiyyətlerle, tarixi şəxsiyyətler aralarındaki inciliklere bakın. Bunların hamısında Resulzade haklıdır. Əbədi haklı olan Resulzadedir. Bəziləri belki keçici olarak, müvəqqəti olarak haklı olabilir. Ama əbədi haklı olan her zaman Resulzade olmuştur. Buyurun. Azim Bey, çok teşekkür ederim. Burada bir tarixdan bağlı izleyici Rusça sual verip, ben onu tabii ki Yadigar Bey'den soracağım. Ama Yadigar Bey'e özümün de başka sualım var. Eğer Yadigar Bey itiraz etmezsiniz, bu suala kısa cevap verin. Yani Dünyamin İbrahimzade yazır ki, Apanentin İkardeni Prostiyat Resulzade Yevo demek apanentleri İslam'a Resulzade'nin onun nasist Almanyası ile emektaşlığına demeli bağışlamayacaklar. Bu Azerbaycan tarihşunaslığında, yani bədbəxt alası alınmış tarixşünaslığımızda çox ciddi bir mübahisə mövzusudur. Resulzadəni faşist Almaniyasına bağlayıblar, nasistlərlə görüşə bağlayıblar. Resulzadənin bu fikrini mən hər zaman qeyd eləmişəm ki, Resulzadə azadlıq şumul bir fikirdir. Bir tək əsir insan, bir tək əsir millət qaldıqca dünya həqiqi azadlıq və əmniyyət üzü görə bilməz. Resulzadə harada soydaşlarını gördü? Harada Azərbaycan davası var? Getdi onun arxasıca. Hitlerdən görüşmüyüb almanlarla bunun Resulzadənin hər hansı bir əməkdaşlıq olmayıb. Mən istəyərdim Yadigar Bey, öncə bu suala sizin bir tarixçi kimi fikrinizi eşidək. Sonra başka bir sualım var size. Bu arada onu da deyim, izleyicilerimiz için de maraqlı olar. Resulzade Azerbaycan'ın nece olmalıydı? Bak, bu sualı da sizden bir siyasetçi kimi soruşmak istiyorum. Hem tarixi sual, hem siyasi. Buyurun. Bilirsiniz, istənilən siyasi xadimi sevmemek de olar. Dəyərlərini, fikirlərini, tuttuğu yolu bölüşmemek de olar. Ama bir həqiqəti sevmek lazımdır, ədaləti sevmek lazımdır. Mən Bolşevikləri sevmirəm. Resulzade kimi. Ama hakikate uygun olmayan bir fikir səslənəndə Stalin'dan bağlı, Mir Cəfər Baxırovdan baxmayaraq ki, minlərlə Azərbaycan və qeyri Azərbaycanlının 10 minlərlə, 100 minlərlə insanın qanına əlləri batmış insan. Ama etmədikləri bir şey onların boynuna yıxılandı. Etiraz edirəm ki, əslində belə olmayıb. Çünki hakikati sevirəm. Həqiqətin əleyhinə getməyi özüm üçün bir ləyaqətsizliyə hesab edirəm. Və yaxud da tutalım, Mikayanla bağlı çox miflər yazır. Azərbaycan Sovet dövründə nə olub, nə olmayıb, belə bizdə bir adət var ki, Mikayan eləyib bunu. Əgər belə bir şey də olanda etiraz eləməyi özümə borc bilirəm ki, çünki həqiqət tarixçi bir həqiqəti araşdırmağa sərf etməlidir öz vicdanında, öz vaxtında. Resulzadən də sevməmək olar. Ola bilər, komünistsən, solçusan, nə bilim, Rusçusan, İransısan, başqa bir yolun yox. Dalab Tugansısan, Resulzadə məsələn Azərbaycan müstəqilliyini hər şeydən artıq tutan bir adam idi. Türkiyə ilə birləşmək falan belə-belə fikirləri də qəbul etmədi. Amma bir araşdıranda görəndə ki, Resulzadənin nasist Almaniyası ilə münasibətləri nə yerdə olub? Artıq bu mənə belə gəlir ki, həqiqəti sevən adam o iddiamı səsləndirməsi. Resulzadənin əməkdaşlığı nədən ibarətdir? Bir dəhşətli bir tektonik hadisələr gedir. Almaniya ilə SSR-i müharibə edir və burada iki variant var. Ya SSR-i qalib gələcək və Azərbaycanın aqibəti əvvəlki kimi qalacaq, SSR-nin tərkibində, SSR-nin əsarətində olacaq. Bir variant da odur ki, Almaniya qalib gələ bilər.
Ve Rəsulzadə Almanya qalib gələcəyi halda bu milli uzqaqlarda yaşayan xalqların aqibəti necə olacaq deyə bir Almanya'ya bir kəşfiyyat səfəri var. Nə edəcəksiniz, nə etməyəcəksiniz falan. Və məlum olur ki, Almanların nə Azərbaycana, nə də digər respublikalara xüsus bir müstəqillik, muxtariyyət vermək fikirləri yoxdur. Və Rəsulzadənin də Almanlarla əməkdaşlığı də deməyə, nə bilim, əlaqəsi, kommunikasiyası bununla demək olar ki, bitir. Bundan sonra Rəsulzadənin əsasən Almanya'ya gedib gələndə əsasən Azərbaycanlılar, əsir düşən Azərbaycanlılarla bağlı bir humanitar missiya ilə məşğul olmağa çalışır. Nə bilim, milli dəyərlərlə bağlı bir təbliğatları var, fikirləri var. Onlar yəni 20 il ərzində Rəsulzadənin Çağdaş Azərbaycan tarixi əsərində də var. İnsanların öz milli köklərindən əsrlər üzərində apardığı müşahidələr nəticəsindədir ki, nə qədər öz köklərindən əsir düşüblər, uzaq düşüblər, üzr istəyirəm. Bir müsəlman əsgər vəfat edir və bilmirlər ki, onu müsəlman qaydası ilə necə dəfn etmək lazımdır. Və yəni Rəsulzadənin etdiyi bundan ibarətdir. Təkrar edirəm, Rəsulzadə biləndə ki, yəni maraqlanma istəyirdə bir Almaniyanın qalib gəldiyi təqdirdə Azərbaycanın müstəqilliyə çox layiq olduğu barədə Almanlardan söz qopartmaq istəyir. Almanlar da buna razılıq vermirlər və kommunikasiya bununla da bitir. Rəsulzadənin Azərbaycanı ilə bağlı məsələyə gəlincə. 1953-cü ildə Rəsulzadənin çıxışı var Amerikanın səsi radiosundan və o dövrdə cümhuriyyətlə bağlı danışır. Cümhuriyyəti təqdim edir. Artıq 35 il keçmişdir və cümhuriyyətin necə olduğunu bilməyən, nədən ibarət olduğunu bilməyən yeni bir nəsil yetişmişdi. Elə müsavat rejimi, müsavat hökuməti, müsavat ordusu, cümhuriyyət hökuməti, cümhuriyyət ordusu deyilən bir şey yox idi. Elə müsavat ordusu, müsavat nə bilim polisi falan belə-belə şeylər səsləndirildi. Və Rəsulzadə orada cümhuriyyəti tanıtdırmağa çalışır və deyir ki, parlamento hakimi mütləq idi. Parlamentodan razılıq almadığıca heç bir hökumət şəkildə qala bilməz. Rəsulzadənin Azərbaycanı xalqın seçdiyi parlamentin hakimi mütləq olduğu bir Azərbaycan olmalı idi. Rəsulzadənin Azərbaycanı o vaxtın istiqlaliyyət bəyannaməsində göstərilən şərtlər daxilində Azərbaycan vətəndaşları arasında irqi, dini, cinsi, dili, heç bir fərq qoyulmadan hamısının bərabər şəraitdə yaşadığı bir Azərbaycan olmalı idi. Mən o xüsusən bu vurğulamaq istəyirəm ki, bu istiqlal bəyannaməsi qəbul olunanda Mart soyqırımından heç 2 ay keçməmişdi. Və yenə Azərbaycan istiqlaliyyət bəyannaməsi qəbul olunur və Azərbaycanda yaşayan Azərbaycanın hökumətini, suverenliyini qəbul edən bütün xalqlara, bütün insanlara milli etnik kökündən asılı olmayaraq bərabər hüquqlar vəd edir. Rəsulzadənin Azərbaycanında hökumət parlament qarşısında hesabatlı olmalı idi. Hökumət bölgüsü olmalı idi. Müstəqil məhkəmələr olmalı idi. Müsavatlıq, yəni bərabərçilik, hüquq bərabərliyi təmin olunmalı idi. Yəni bugün təxminən hesab edirəm ki, Skandinaviya ölkələrində olan bir qaydalar, orada olan sosial bir bərabərlik, söhbət sovet bərabərliyindən getmir. Sosial bərabərlik ya onu da nəzərə almaq lazımdır ki, o zaman müsavat bir sol mərkəz mövqe tuturdu. Sonradan Varşava konfransında sağa yönləndi. Yəni belə insanlar arasında ciddi təbəqələşmənin olmadığı, hətta tutalım Amerikadakı kimi bir təbəqələşmənin olmadığı bir Azərbaycan olmalı idi. Hakimiyyət sülalə şəklində olmamalı idi. Necə ki, bir parlamentdə bugün bunu nöqsan kimi vurğulayırlar ki, 2 il ərzində hökumət istifa edib. Ancaq və bunu süqutu da, cümhuriyyətin süqutunu da bununla əlaqələndirməyə çalışırlar. Amma təsəvvür, cümhuriyyətin yeganə süqutu işğal. Və orada bir hökumət də olsaydı, bir nəfərin diktaturası da olsaydı, demokratiya olmasaydı, diktatura olsaydı, yenə də Rusiyanın bir azman qüvvəsi qarşısında davam gətirmək üçün cümhuriyyətin heç bir qüvvəsi olmayacaqdı. Xalqın, ölkənin o potensialı yox idi.
nə hərbiçi. Yəni özünüz bilirsiniz bu barədə çox danışmaq istəmirəm. Hərbiçimiz yox, əsgərimiz yox. Bakını güclə aldıq, türklərin köməyi ilə aldıq, çünki potensialı yox idi. O boyda Rusun 72 minlik qoşunun qarşısına nə ilə çıxmaq olar? Əslində isə bu, mən şəxsən bir demokrat olaraq fəxr edirəm ki, parlamentdə biraz tənqidlər səslənilib, hökumət istifa verir. Normal ölkələrdə olmalıdır, xüsusən də bu ilkin dövrlərdə bir normal olur. Oturuşandan sonra partiyalar, ənənəvi partiyalar yaranandan sonra falan bir qədər artıq vəziyyət sabitləşə bilər. Necə ki, biz 20 il, 25 il bundan qabaq Türkiyədə dalbadal hökumətlərin istifasını görürdük. Amma elə ki, bu hərbi çevrilişlər, hərbi ultimatumlar dayandı. Hal-hazırda Türkiyədə oturuşmuş bir siyasi sistem var, siyasi partiyalar var və hərbi partiyanın da aşağı-yuxarı bəlli bir elektoratı var. Rəsulzadənin cümhuriyyəti təxminən yadıma düşənlər belə olmalı. Rəsulzadənin Azərbaycan. Mən istəyərdim Mehman bəylə davam edəyəm. Mehman bəyin əlavələri olacaq bilirəm. Amma sualım da var Mehman bəy. Lütfən, lütfən sualımı da sizə təqdim edeyim. Bir əlavəm var bu suala cavab vermək. Buyurun, buyurun. Bir de çok güzel cevap verdi Siyadiyar. Bir de düşünün ki, elave eləmək lazımdır ki, Rəsulzadənin Azərbaycanında xalqından şikayet edən müxalifət olmamalıdır. Bilirsiniz ki, Rəsulzadə Azərbaycan davasını, Azərbaycan davasını bu zəfəri kimin adına yazmaqla bağlı söyləmişdi ki, bu davanı ayrı-ayrı məmurlarla parlamentdə oturan millətvəkillərinin adına yox, tək-tək şəxslərə yox, bütün Azərbaycan xalqının xalqın adına yazmaq lazımdır. Amma çox maraqlıdır ki, bir əvvəlki sualınızı Nazim bəyə verdiyiniz sual bu etik məsələ ilə bağlı, Rəsulzadənin yanaşması ilə bağlı. Rəsulzadə ancaq səhvlər olduqda səhvləri isə özlərinə çıxırdı. Bizim səhvimiz deyirdi. Qələbəni xalqın adına yazırdı. Siyasi əxlaq da şübhəsiz. Əminlik fəlsəfəsi qoymuşdu. Rəsulzadə ortaya əminlik fəlsəfəsi qoymuşdu. Bunu da deyim. Bu fəlsəfənin nəğzi nə idi? Mən bunu belə adlandıram. Yəni, Rəsulzadənin əgər diqqət itirsəz yaşadığı dönəm, Cümhuriyyətdən sonraki dönəm, təlatümlü dönəmdə çox-çox tez-tez dəyişən dönəmlərdir. Sovetlər Birliği vardı o vaxt, bilirsiniz. O vaxt, yəqin ki, o vaxt, yox, bizim 70-80-ci illərdə biz yaşamışıq. O vaxtda 99,99%, yəni insan hiç düşünə bilməzdi ki, Azərbaycan müstəqil ola bilər. Amma Rəsulzadə ən çətin dönəmlərdə belə, nədir, buna əmin olmuşdu, xalqına əmin olmuşdu, devlətçiliyinə əmin olmuşdu ki, bu mütləq olacaq, parlayacaq bu yıldız, mütləq. Yəni, bax, bunları biz davam etdirə bilmirik. Çünki bugün süslük yaranmış, bugün partiyaların özü, müxalifət partiyaların özləri inanmırlar. Başa düşürüz, xalqdan şikayətlənirlər. Deməli, Azərbaycan düşünmürlər ki, axı, bütün bunlar bizim bıraxdığımız səhvlərə görə xalq bizdən üz döndəribsə, bizim bıraxdığımız səhvlərə görədir. Buyurunuz, növbəti sualı. Deməli, sualı Azərbaycan Respublikası yanvar ayının ortalarında Dünya Korrupsiya İndeksində səhv edəmsə 128-ci yerdə qərar tutdu. Qonşu ölkələrdən çox geridəyik. Birisi də səhv edəmsə Rusiyayla bizim aramızda müəyyən yaxınlıq var. Mən nəyi demək istəyirəm əslində? Azərbaycan mövcud hakimiyyəti korrupsiya içindədir. Yəni bu artıq sübut olunub Azərbaycan hakimiyyətinin korrupsiyoner olması ilə bağlı heç bir şübhə qalmıyor artıq. Nə Azərbaycanın daxilində, nə də ölkə xaricində. Bu bizim üçün bir faciə deyərdim mən. Amma həmin hakimiyyət, mövcud Azərbaycan hakimiyyəti aşağı yuxarı Rəsulzadəni qınayır, Rəsulzadənin soydaşlarını qınayır, həmin Rəsulzadənin silahdaşlarını qınayır. Həmin silahdaşlardan biri Rəsulzadənin ən yaxın dostu Nəsir bəy Yusuf bəy idi ki, onun atası ilə məktublaşmasını oxuyanda hər birimiz gözümüz yaşarıb ki, bu qədər təmiz kristal baş nazir ola bilərmi? Yəni, bütün bunlar Rəsulzadənin çevrəsindəki onun silahdaşlarıdır və Rəsulzadə öndərliyindir. Rəsulzadə bizim üçün kimdir? Özü istiqlal məfkurəsi və gənclik, deməli,
əsərində yazır ki, Rusiya idarəsindəki müsəlmanlara Türk adını dedirtmək qazanılmış davadır, ayrıca Azərbaycan adı da qazanılmışdır. Adam bizə millətimizin adını qazandırıb, dövlətimizin adını qazandırıb. Bugün korrupsiya bulaşmış sistem Rəsulzadəni İrəvan məsələsində suçlayır. Baxın, izləyicilərdən də yazan gördüm. Bu hakimiyyətin Rəsulzadə fobiyası nədən qaynaqlanır? Buna istəyərdim ki, söhbətimizin qalan hissəsində aydınlık gətirək və İrəvan məsələsinə də sizdən aydınlık gətirəcəm. Yəqin ki, tarixçinin də bundan bağlı, tarixçi Yadigar bəyin də fikri olacaq. Buyurun, Mehman bəy. Təbii, qısa cavab verərsən, belə söylərəm ki, bilirsin nətərdi, yer birdir. Birinci yer bir dənədir. Və o da artıq nədir, məşğuldur. Söhbət bundan gedir. O yer artıq məşğuldur. Bunlar istəyirlər ki, o yerə Azərbaycanda rüşvəti sistem, bir sistem olaraq oturdurmuş bir şəxsi o liderliyi versinlər. Bu mümkün olası deyil. Mümkün olası şey deyil. Söhbət bundan gedir. Yəni, bütün bu çamur atmalardır, sonra bu, bilirsiniz ki, bu film çəkiblər, filmin ATV-də izin yayımlanmasına izin verilməməsidir, prezidentin hər dəvəki çıxışlarıdır. Bunlar hamısı bundan qaynaqlanır. Bunun sadə açıqlaması budur. Burada heç bir problem yoxdur. Burada, yəni buna zaman itirməyə bir lüzum görmür. Başqa sualınız necə idi? Zəhmət olmasa bir daha təkrar edək. Mən həmin korrupsiya bulaşmış sistemin Rəsulzadə fobiyası nədən qaynaqlanır? Mən örnəklər verim. Niyə belə şey? İndi baxınız, söhbət ondan gedir ki, bu günləri çox şey deyirlər. Bu günləri siz Azərbaycanı gedəndə, Yevlax tərəfə gedəndə görürsünüz ki, müdrik sözlər yazırlar. Yevlax gözəl şəhərdir, atda familiyada. Yəni, bunları çox görürük. Ancaq Rəsulzadənin əsərlərini oxuyanda adam o kitabı yazan üçün, yəni özümü saxlayırdım ki, bu çox gözəl sözdür. Bunu kitaba salın, bunu kitaba salın, bunu kitaba salın. Yəni Rəsulzadəni ideoloji cəhətdən də götürdükdə, mənəvi cəhətdən də götürdükdə, gördüyü işlər nöqteyi nəzərində baxdıqda heç kimlə müqayisə etmək olmaz. O ki qaldı rüşvətxorluqla bağlı. Bilirsiniz ki, istintaq komissiyası yaradılmışdı Cumhuriyyətdən sonra və istintaq komissiyası çox işlədi. Ancaq heç bir şey tapa bilmədi onların fəaliyyətində. Və sonradan özləri də böyləcə yazdılar ki, yəni bunların heç bir, yəni fəaliyyətlərində qanunsuz heç bir şey olmamışdı. Digər tərəfdən Cumhuriyyət 19-cu il mart ayında rüşvətxorluğa qarşı mübarizə haqqında qanun qəbul etmişdi. Və deyim ki, bu qanunun həyata keçirilməsində də mühüm addımlar atmışdı. Məsələn, tutaq ki, deyim, Bakıda ticarət nazirliyində yeniliklərlə bağlı sonra Qubada, Lənkəranda ayrı-ayrı vəzifəli şəxslərlə bağlı cinayət işləri qaldırılmışdır. Nazir yardımçıları haqqında yəni belə məsuliyyətə cəlb etmə halları olmuşdur və sadəcə nazir əgər bir nazir bir vəzifəli dövlət məmuru bunların istədiyini etmədikdə yaxud bunların yolundan çıxdıqda, onu işdən çıxardıqdan sonra arxasından milyonlar çıxırsa, ortaya qoyulursa bu, amma bunu o zaman nədir, vəzifədə ola-ola o şəxslər vəzifədə ola-ola onları cinayət məsuliyyətinə cəlb etmişlər. Belə, yəni faktlar çoxdur benim kitabımda da bu faktlardan yəni çox yazmışam, var bunlar hamısı. Var ol, yəni söz olaraq demirəm. İndi o dövləti gözümüzün qabağında yəni bütün rüşvətxorluq bataqlığında olan bir məmurlar ordusu ilə müqayisə etmək olmaz. Qətiyyən müqayisə etmək olmaz. Yadigar bəy, bu kitabı yazarkən yəni sonuncu bir bölümdə olmalı idi. Orada mən Azərbaycan Cumhuriyyəti indiki indekslər deyirik ki, müxtəlif indekslər, demokratiya və s. insan haqları. Deməli, müqayisəsini etdim. Müqayisəsini, baxın, indiki bu illərdəki indekslər varmı onlarla və Azərbaycan Cumhuriyyətinin. İnandırım, yəni bu indiki Azərbaycan Respublikası deyil, söhbət yaxına gedə bilməz də, bilirsiniz ki, bütün siyahların aşağısındadır. Amma Azərbaycan Cumhuriyyəti yuxarı yerlərdə, 3-5-ci yerlərdə yəni, yer tutur. Yəni bunlar
nə bu cümhuriyyətin həyata keçirdiyi tədbirlər bütün sahələrdə, nə də ki bu şəxsiyyətlər, şəxsiyyətlərin təmizliyi, saflığı, yəni müqayisə edilməz ayrı-ayrı yəni nə deyə obyektlərdir. Ondan da dolayı da düşünürəm ki bunlar nə qədər hakimiyyətdədir bunu edəcəklər, amma xeyri yoxdur. Bunlar etdikcə də xalq sevgisi Rəsulzadəyə xalq sevgisi daha da artmaqdadır və bu yüksələn xətt üzrə də gedəcəkdir. Bunun üçün də bizim belə bayramlarda yox, həmişə Rəsulzadə irsini təbrik etməyimiz gerekir. Elə məsələnin o etik və estetik tərəflərini Nazım Hocadan soruşmaq istəyirəm. İllərdir görürük. Məsələn, mənim üçün mövcud hakimiyyətə münasibətim, şəxsən özümün, mövcud hakimiyyətin Rəsulzadəyə haqsız münasibətindən qaynaqlanır. Mən görürəm ki, ədalətsizlik eləyir. Bu kişi bizim üçün bu qədər yaxın şərqdə deyirəm, şərqdə, müsəlman şərqində, nəinki müsəlman şərqində, Avropanın bəzi ölkələrindən də irəli gedərək bir cümhuriyyət yaradıb, qadın haqlarını təmin edib, siz dediniz. Amma qəzli münasibət var bunun. Dediyiniz, səbəblərin də çox gözəl biri, hardan qaynaqlanır. Amma Meyman bəy, qeyd etdiyiniz kimi bu qərəz artdıqca, bugün mən sosial şəbəkələrdə böyük qürur hissi yaşamışam ki, heç siyasətdə olmayan, heç belə deyək, gündəlik qayğıları ilə məşğul olan insanların hamısı sosial şəbəkələrdə Rəsulzadəni paylaşırdılar, bir-birini təbrik edirlər. Bax, Nazım Hocadan bunu soruşmaq istəyirəm. Hörmətli Nazım bəy, Rəsulzadəyə qarşı bunca haqsızlıqlara, onu unutturmağa çalışmalarına rəğmən niyə ildən ilə ona sevgi artır? Rəsulzadə əslində 1920-ci ildə, yəni 1922-23-cü illərdə, 23-27-ci illərdə çıxan Yeni Qafqasiya jurnalında bir yazısı var. Orada deyir ki, Nərimanovun Təzəpir meydanında, yəni Sovet ordusunu, 11-ci Qızıl ordunu onların müşahidəti ilə hakimiyyətə gəlməsindən sonra müsavatçıların əleyhinə böyük bir çıxışı olur. Nərimanov. Təzəpir meydanında, Təzəpir pilində, məscidində demir, Təzəpir meydanında deyir. Deyir ki, biz müsavatçıların Azərbaycan başına iş gətirdiklərini çox yaxşı bilirik. Onlar Azərbaycanı taladılar, əbrim rüşvət şeylə, korrupsiya boğdular, taladılar, sərvətlərini satdılar, nə elədilər. Deyir, biz bir komissiya qurmuşuq, Nərimanov burada bəyan edir ki, ey xalqım, biz bir komissiya qurmuşuq və o komissiya müsavatçıların, müsavat hökumətinin, rəsulad hökumətlərinin bütün o korrupsiya fəaliyyətlərini ortaya qoyacaq. Deyir, o komissiyanın deyir, biz fəaliyyətini izlədik, elə bir heç bir şey ortaya qoymadılar, çünki heç bir şey yox idi. Bizim əleyhimizə heç bir şey fakt tapa bilmədik. Yəni dediklərin hamısı yalandır. Bolşevik yalanlarından bəhs edir. Təbii ki, orada Əleyhdar Qarayevlərin, bəlkə Yadigar bəyə bir xatırlatma olur. Biz bilirsiniz, çox gözəl bilirsiniz ki, Əleyhdar Qarayevə qarşı çox sərt münasibəti var Rəsulzadənin. Çünki Əleyhdar Qarayev həqiqətən, belə deyək də, mənfur bir komünistdir. Yəni, nifrət ediləcək bir siyasətçidir. Belə deyək, demək mümkündür. Yəni, Rəsulzadənin əxlaqı duruşu, sağlamlığı bütün hökumətləri ilə birlikdə, məsələn, bayaq dediniz, Nəsib bəy Yusuf bəylinin atasından pul istəməsi baş naziri olaraq. Mən sənə nə qədər, sən baş nazirdə, nazirdə oldun, yenə məndən, mənim bütçəmdən pul yiyirsən və s. Belə, yəni, bunları görəndən sonra əslində sadəcə indiki məmurların deyil, Sovet məmurlarının, sonra yeni bolşeviklərin, yəni yeni bolşeviklərin hamısı məncə utanmalıdır. Rəsulzadə necə bir is qoyub gedib, öləndə düşünün, yəni tək başına bir dənə həyat yoldaşı ilə birlikdə bütün ailəsini itirib, bütün hər şeyini itirib. Rəsulzadənin itirmədiyi heç bir şey yoxdur, amma ümidini əsla itirməyib. Rəsulzadənin itirmədiyi tək bir şey ümiddir. Yəni baxın, bir kərə yüksələn bayraq bir daha enməz də böyük bir ümidin ümid söyləmidir. Gələcəyə yönəlik böyük bir ümid söyləmidir. Eyni zamanda
Bu bilirsiniz, əsrimizin Siyavuşu əsərindədir da. Rəsulzadənin gəncliyə xitabəsindədir. Bir şərə yüksələn bayraq bir daha inməz. Böyük bir ümidin əsəridir və biz heç bir zaman ümitsiz ola bilmərik. Bir də təbii insanlara hürriyyət, millətlərə istiqlal başlı başına bir böyük bir əsərdir. Yəni böyük bir fəaliyyətin sonucudur, özətidir. Yəni 70 illik bir ömrün özəti insanlara hürriyyət, millətlərə istiqlal deyə bilərik. Və Rəsulzadə burada da təbii Rəsulzadənin sadəcə milli bir şəxsiyyət deyil, evrənsəl, bəşəri bir şəxsiyyət olduğu, bütün millətlər üçün istiqlal istədiyi, bütün insanlar üçün hürriyyət istədiyini görürük. Fakat burada təbii Rəsulzadənin şərtləri də var. Yəni millət kimdir? Sosioloji olaraq kimlər millətdirsə, onlara istiqlal. Kimlər insandırsa, onlara hürriyyət. Yəni insanlığın da, millətliyin də haqqı ödəndikdən sonra o istiqlal və hürriyyətə layiq ola bilərlər bunlar. Yəni bunları biz o acizanə olaraq insanlara hürriyyət, millətlərə istiqlal söyləminin analizini yaparkən ortaya qoymaya çalışdıq. Təbii burada Əli Şəriətinin İnsanın Dörd Zindanı adlı əsərindən yararlandı. Orada kriterləri falan qoydu. Rəsulzadə bu mənada bütün o kriterlərə cavab verən bir şəxsiyyətdir və korrupsiya, rüşvət, nə bilim, başqa o xoş olmayan şeylərin heç bir Rəsulzadəyə əslə yaraşmaz. Heç bir zaman. Heç bir zaman yaraşmaz. İndi mən rüşvət kəlməsi ilə bağlı bir Yeni Qafqasiya jurnalında bir neçə yerdə arama yaptım bayaq siz danışırkən. Görürəm ki, qazalarda rüşvət olduğundan bahs edirlər. Yəni, rüşvət 1918-20-ci illər hökumətinin ünvanına yazılmayacaq bir iddiamdır. Əsla mümkün deyil. Fakat ondan sonrakıların heç biri də bunu indiyə qədər inkar edə bilməyiblər. Bəlkə də müqayisəsi Nazım Hoca uğursuz da ola bilər, amma pozğunluğa ulaşmış insan dünyaya hər zaman o hər kəsə pozğun kimi, əxlaqı pozğun, əməli pozğun, o cür baxar və hər kəsi elə görmək istəyər. Bir də özünə haqq qazandırmaqdan ötürü belə bir şey var. Çox təşəkkür edirəm. Yadigar bəy, Rəsulzadə haqqında bayaq bir izləyici də yazmışdı. Mən onu sizdən soruşmaq istəyirəm. O Rəsulzadə ilə bağlı mübahisə, mən düşünmürəm mübahisəyə gərək var, amma ümumiyyətlə mübahisəyə açıq olan mövzulardan biri də İrəvan məsələsidir. İrəvan məsələsi ilə bağlı aşağı-yuxarı ölkə prezidenti dəfələrlə fikir bildirib. İrəvan məsələsi Tiflisdə müzakirə olandı. Rəsulzadə özü yox idi orada. Yəni Fətəli xan Poyskın məktubu var. Mən özüm də oxumuşam. Yəni adam əlini bəyinin üzərindən qoyub, əlini vicdanının üstünə qoyub gərək hər şeyə münasibət bildirə. Bayaq baxıram izləyici də yazıb, haradansa eşidib yazıb. Mən sizdən nəyə soruşmaq istəyirəm? Rəsulzadənin ümumiyyətlə həyatında təzadlı məqam varmı? Varsa nədir? Əgər İrəvan məsələsində təzad yox, amma Rəsulzadənin orada hər hansı bir günahı vardırsa, onu da deyək, biz Rəsulzadə özü cəmiyyətə açıq olub, Rəsulzadə özü sözün həqiqi mənasında demokrat olub. Biz Rəsulzadənin səhvi olubsa, onu da deyək. Buyurun, gəl. Bir iki cümlə korrupsiya ilə bağlı bir şey deyim. Biz son illər ərzində bu ikinci müstəqilliyimiz dövründə korrupsiyadan o qədər çəkmişik ki, bir çox hallarda siyasi xadimə və yaxud bir dövlətə verdiyimiz qiymətdə korrupsiya məsələsi həll edici olmuyor. Cumhuriyyət bu məsələdə kifayət qədər pakdır, safdır, amma mən düzü bu qədər o məsələyə önəm verməyin tərəfdarı deyirəm. Tutalım, Cumhuriyyətin hər hansı bir naziri korrupsiyaya bulaşar, alardı, rüşvət alardı. Amma o Cumhuriyyətin əsas qiyməti onun elan etdiyi dəyərlərdir. Hər hansı bir şəxsin rüşvət alıb almaması, onlar da insandır, çiv südəmib, almayıblar. Və indiyə qədər də ciddi bir ortada fakt yoxdur, bundan çox fəxr edirik. Amma hətta alsaydı belə, yəni bu dəyərlər ki var,
xalqın seçimi, parlament, hökumətin parlament qarşısında məsuliyyəti, müstəqil məhkəmə, insan hüquq, azadlıqları, demokratiya bu 100 il bundan qabaq Avropanın bir çox ölkələrində olmayan bir dəyərlərin, bərqərar olmayan dəyərlərin Azərbaycanda həyata keçirilməsi əsas olan budur. Yerevan məsələsinə gəlincə isə burada əvvəla bir şey diqqət yetirmək istəyirəm. Rəsulzadəyə qarşı münasibətdə belə bir ikili sadarda rast gəlinir. Bir yandan deyirlər ki, Rəsulzadənin imzası istiqlaliyyət bəyanaməsində yoxdur və bunu əsas gətirərək Rəsulzadənin güya ki, müstəqillikdə rolu olmamasını qabartmaq istəyirlər. İstənilən bir normal adam üçün normal yanaşan adam üçün daha doğrusu, herkəsi təhqiq etmək istəmir. Məlumdur ki, bu müstəqillik məsələsi təkcə mayın 28-dən ibarət deyil. Bu uzun bir prosesi və bu prosesə rəhbərlik edən Rəsulzadə olub və Müsavat Partiyası olub. Və o istiqlaliyyət bəyannaməsini imza atanların böyük əksəriyyəti də Rəsulzadənin rəhbər olduğu Müsavat Partiyasının üzvləridir. Rəsulzadə həmin vaxtı Batumda olub. Türkiyə ilə danışıqlarda iştirak etmək üçün öz xoşu ilə də yetməyib. Milli Şura onu təyin edib, yola salıb, o da gedib. Amma Yerevan məsələsinə gələndə, Yerevan deyə falan, o da həmin dövrdə verir və o zaman da Rəsulzadə nə iclasda, nə müzakirələrdə iştirak edəmir. Amma bunu qoyurlar Rəsulzadənin üzərinə ki, Rəsulzadə verdi. İndi bu məsələ ilə bağlı da bir növ insanların bir çoxu bəlkə hökumətə gəlmək üçün edir, bəlkə məlumatı yoxdur, bir çoxu qəzidir filan, bir çoxlarının da ola bilər məlumatı olmasın. Bu Rəsulzadənin Nazım bəy, səhv eləmirəmsə, əsrimizin Siyavuşun xatırlatdı. Əsrimizin Siyavuşunda o dediyi bir şey var, səndən əvvəlki nəsil yoxdan bir bayraq, bir istiqlal rəmzi yaratdı. Yəni o yoxdan yaranan təkcə bayraq deyil, cümhuriyyət özü də bir yoxdan yaranan bir şeydir. Əgər biz 91-ci ildə müstəqilliyə çıxanda SSR-nin tərkibində olarkən hələ dövlətə məxsus olan atributların böyük bir əksəriyyətinə malik idiksə, bu idarə etmə strukturundan tutmuş paytaxtı, inzibati ərazisi, sərhədləri, nə bilim, polisi filanı, bir ordumuz yox idi, bir pulumuz yox idi, belə bir-iki şeyimiz yox idi, dövlətə, müstəqil dövlətə məxsus olan. Amma qalan şey, bir çox şeyimiz var idi. Hələ bir sərhədimiz ola-ola da indiyəcəkdən qabaq məsələsindən əzab çəkirik. Amma o dövrdə müstəqillik yarananda heç nə yox idi. Nə bir ölkənin paytaxtı var idi, nə bir idarə etmə strukturu var idi, nə sərhədi var idi, nə ərazisi var idi, heç nə yox idi və ən əsası da bu ölkənin gürcülərlə, ermənilərlə müqayisədə potensialı qat-qat aşağı idi. Müsəlmanlar hərbi xidmətə aparılmırdı. Yəni, Birinci Dünya müharibəsində bir formalaşan könüllülərdən ibarət vəhşi diviziya var idi. Orada təxminən bir 600 nəfəri Azərbaycan alayı var idi. Qüvvəmiz bundan ibarət idi. Ermənilərin, gürcülərin isə generalından tutmuş sıravisinə qədər hərbiçiləri var idi. Və belə bir qonşularla yanbayan olaraq biz 114 min kvadrat kilometr əraziyə iddia edirdik və onun 97 min kvadrat metri mübahisəsiz olaraq Azərbaycan əraziyidir. 17 mini qonşularımız tərəfindən mübahisələndirdik. Yəni bir aşbaz xoray bişirmək üçün müəyyən bir meyvə tərəvəzə malik olmalıdır. Bir dirijor və yaxud bir bəstəkar bir musiqi səsləndirmək üçün bir ifaçılara və alətlərə malik olmalıdır. Bu cümhuriyyətçilərin əslində o potensialla, ölkənin o potensialı ilə heç yüzə qədər də ali, hərbiçiləri qoyduğu bir kənar. Heç yüzə qədər də ali savadlı insanı yox. Bu boyda bir ərazini, Cənubi Qafqazın yarısından çoxu, bəlkə 60%-nə yaxın bir ərazisinə iddia edirlər və onun da 97 min kvadrat kilometri bizim ərazimiz sayılır. Bunun özü fenomenal bir şeydir. Yəni, Yerevanı verdilər sanki biz 91-ci ildə necə müstəqil olanda bir ərazimiz filanımız var idi. 18-ci ildə də Çar Rusiyasından ayrılanda bir ərazimiz var idi və Yerevan da bunu ərazinin tərkibinə daxil idi. Biz götürdük, onu verdik. Yerevanı biz ya cümhuriyyətçilər vermədilərsə ala bilmədilər. Şərtlər imkan vermədi. Necə ki, bu günləri İlham Əliyev Xankəndini ala bilmədi.
şərtlər imkan vermir. Halbuki gedib Xankəndinin qapısında dayanmışdı. O zaman da şərtlər imkan vermədi Yerevanı almağa. Amma Xankəndi bizim rəsmi olaraq Azərbaycan Respublikasının ərazisidir, de göre. Rəsmi bütün hüquqlarımız ola ola, hələ üstəlik gedib qapısında dayana dayana şərtlər imkan vermədi. Mən heç qınamaq da istəmirəm. İnanıram ki, İlham Əliyev Xankəndini almaq istəyərdi. Amma şərtlər imkan vermədi. O zaman da Yerevanda Yerevanı öz tərkibimizə qatmaq, verməkdən söhbət gedə bilməz. Yenə Yerevan bizdə də öyrüydü belə. Yerevanı da o 114 min kvadrat kilometrin ərazisinin içinə daxil etmək üçün, almağımız üçün şərtlər imkan vermədi. Və bir də bir məsələyə diqqət ayırmaq istəyirəm. Bu insanlar zaman, məkan məsələlərini bir qədər qarışdırırlar. Və bir nümunə, Atatürk'ün 1920-ci ildə Cumhuriyyətlə bağlı meyil filan danışanda elə danışırlar ki, elə bil ki, Atatürk 1907-ci ildəki Atatürk, 1930-cu ildəki Atatürklə eyni adamdır. Kəsli başa soğuğu sual olmayan, hökmü gedən, bir sözün iki eləməyən Atatürk. 1920-ci ilin Atatürk'ü həmin Atatürk deyil. Hətta Atatürk deyil, elə Mustafa Kemal. Üsyançı bir hökumətin başçısıdır. Onun cumhuriyyəti xilas etmək falan. İnsanlar belə yanaşırlar ki, elə bir şeylər yenə Türkiyənin prezidenti imiş, bir sözünü ikiliyə yox imiş və Atatürk cumhuriyyəti güzəşliydi falan. Bu Yerevanla bağlıdır, eyni məsələdir. Və insanlar bir gün baxırlar Yerevana, 1 milyonluqdan artıq bir şəhərdir və eləyirlər ki, biz 1 milyonluq şəhəri götürüb vermişik Ermənilər. Ucqar bir kiçik şəhər olub. Azərbaycanın o vaxt İran, Şəki, Naxçıvan, nə boyda şəhər olarsa, Yerevan da təxminən həmin boyda bir şəhər olub. Sadəcə indi Ermənistanın paytaxtı olduğuna görə təbiidir ki, bu Sovet dövründə və sonradan xeyli böyüyüb, milyonluq şəhərə çevrilib. Deməli, bizim vaxtımız təxminən 2 dəqiqədə keçib, amma rejissorumuzdan xahiş edirəm, bir 3 dəqiqədə əlavə eləyək. Hər bir qonağımız lütfən sonda 1 dəqiqə öz fikrini tamamlasın. Buyurun Mehman Bey, ardıcıllıqla davam edək. Bir dəqiqə ərzində fikrinizi tamamlayın. Olur, çox sağ olun bir daha. Yəni, düşünürəm ki, bu verilişləri davamlı etmək və Rəsulzadə işinin tədbirini həyata keçirmək lazımdır. Bu verilişə yekun vuraraq demək istəyirəm ki, Rəsulzadə özü həmişə silahdaşlarını yüksək qiymətləndirilmişdir. Hamısını hər bir işdə, yəni onları ilk sırada görmüşdür. Hələ Rəsulzadə yolu ilə gedərək, yəni bu bütün silahdaşlarını bu günləri yüksək dəyər verərək, bunun yanı sıra demək lazımdır ki, həqiqətən də Rəsulzadə milli müstəqil Azərbaycan Cumhuriyyətinin qurucu atasıdır. Çox təşəkkürlər. Nazim Hoca, buyurun. Rəsulzadənin əslində insanlara hürriyyət, millətlərə istiqlal şüarı. Bugün Rəcəb Tayyip Erdoğan'ın səsləndirdiyi Dünya 5-dən böyükdür şüarının 100 il əvvəlki ifadə şəkli. Yəni, çox önəmli bir şey. Yəni, Dünya 5-dən böyükdür, həqiqətən 5-dən böyükdür. Bu bir gerçək. Rəsulzadə deyirdi ki, insanlara hürriyyət, millətlərə istiqlal. Və bu, hətta dünya 5-dən böyükdür, yəni 6 da ola bilər, 10 da ola bilər. Amma bütün millətlərə istiqlal, insanlara hürriyyət, bu çox daha evrensel, çox daha bəşəri bir söylən. Rəsulzadə bunu təbii ki, boş deyib, demirdi, 6-ın doldurdu. Hətta o Milli Kitabxanada onunla birlikdə çalışan bir məmura adını unutdum, indi bu saat yadına sala bilmirəm. Ona deyir ki, söhbətlərində, mənim həyatımın deyir, özəti, həyat fəaliyyətimin özəti insanlara hürriyyət, millətlərə istiqlal şəklində ifadə edilə bilər. Yəni bu mənada dünya 5-dən böyükdür, 100 il əvvəl dilə gətirən Rəsulzadəyə Allah rəhmət eləsin, bütün silahdaşlarına Allah rəhmət eləsin. Bu cümhuriyyəti qurdu, Yerevan məsələsində, Naxçıvan məsələsində Əsuzadələrin əslində günahı yoxdur. Orada da... Çox təşəkkürlər Nazım Bey. Minnətdaram. Ayrıca şəhbətim yoxsun. Çox sağ olun. Bəzən bizi qınayırlar ki, Rəsulzadəni niyə bu qədər qabaqlarınız, Cumhuriyyətin başqa xadimləri də var. Əslində qalanda həmin adamlardan daha çox biz Cumhuriyyət xadimlərinə
hörmət edirik. O cümlədən Xoyski, Yusif Bəyli, Topçubaşov, Ağayev və s. başqalarını. Sadəcə olaraq onlar həmin xadimləri şişirtmək üçün, tərifləmək üçün yox, Rəsulzadəni kiçiltmək üçün bundan istifadə edirlər. Digər tərəfdən isə məsələ ondadır ki, Rəsulzadə Cumhuriyyət qurucularından biri olmaqla yanaşı, Rəsulzadə həm də təkcə Cumhuriyyət qurucusu deyil. Rəsulzadə həm də Cumhuriyyətdən əvvəl, Cumhuriyyətdən sonra apardığı mübarizədir. Rəsulzadə daşıdığı, darçısı olduğu və ömrünün son nəfəsinə qədər sadiq qaldığı ideya və prinsiplərdir. Ona görə Rəsulzadə başqalarından xeyli fərqlidir. İndi Xoyski, Yusif Bəyli tez həlak oldular, amma Topçubaşov Cumhuriyyətin süqutundan sonra bir 14 il yaşadı. Müəyyən tarixi məsələlərlə bağlı fikirləri var, amma ideoloji olaraq heç kəs Rəsulzadəyə çata bilməz. Ona görə Rəsulzadə çox böyükdür və mən əminəm ki, əgər Rəsulzadə Avropa xalqlarının birinə mənsub olsaydı, 20-ci əsrin ən böyük dahi adamlarının sırasında yer tutardı. Azərbaycanlı olduğuna görə o qədər də məşhur deyil. Bu da bizim niskirimizdir. Mən çox təşəkkür edirəm hər üç dəyərli qonağımıza. Mən düşünürəm, bugün yeni-yeni diskurs verdik izləyicilərimizə. Hər zaman ölkə daxili problemlər, sosial məsələlər bizim ümumiyyətlə verilişlərimizin əsas mahiyyətini, siyasi, iqtisadi, ölkədəki durum, kifayət qədər problemlərimiz var. Yəqin bizim dəyərli hocalarımız, həm Mehman bəy, həm Nazim bəy də vətəndəki prosesləri yaxından izləyirlər, amma vətəndə doğrudan durum yaxşı deyil. Amma bugün bizim üçün böyük bayramdır. 31 yanvar milli liderimizin bizə gəlmiş keçmiş ən, belə deyək, 2 illik şərəf tariximizi yazmış bir kişinin yadigar bəy qeyd elədi, mən heç zaman ayırmıram onları. Topçubaşovu da, Fətəli xanı da, Nəsib bəy də, Həsən bəy Ağayevi də, Xəlil bəy xanı. Hara getsəm birbaşa gedib məzarlarını tapıb ziyarət etməkdə borc bilirəm özümə. Amma gerçəkdən bütün bu prosesin önündə Rəsulzadə gəlir. Və onları böyütmək iddia eləyənlər Rəsulzadəni kiçiltməyi düşünürlər. Çox razıyam sizinlə də, yadigar bəy. Çox təşəkkür edirəm hər üç qonağımıza. Bir daha hər üçünüzün Rəsulzadənin doğum günü münasibətlə təbrik edirəm. Və sonra bizim dəyərli Rəfilə xanımın bir fikrini verilişimizin sonunda səsləndirirəm. Rəfilə xanım yazır ki, salam, Rəsulzadə dərya kimi işıqlı bir azadlıq yolu qoyub gedib, azadlığa doğru üzməkdən və işıqlı yola davam etməkdən qorxanla xalqın Rəsulzadəyə olan sevgisini qısqanırlar. Rəsulzadənin qurduğu dövlətin milyonlarını yeməyi bilirlər, amma Rəsulzadə kimi dahi şəxsiyyətin abidəsini ucalda bilmirlər. Zamanla tarix özü onlardan hesab soracaq. Millərlə öz heykəllərini ucaldsalar da Rəsulzadənin qazandığı sevgini qazana bilməyəcəklər. Sağ olun, sağlı qalın. Milli liderimizin doğum günü bir daha vətənimizə, millətimizə qutlu olsun. Tanrı vətənimizi, Tanrı millətimizi qutlu olsun. Sağ olun. Amin. Sağ olun. Sağ olun.